44 günlük vətən müharibəsinin qazisi Mobil Əhmədzadənin övladı dünyaya gəlib. Bu barədə qazinin xanımının həkimi Nigar Əlizadə öz şəxsi Instagram hesabında paylaşım edib. Yeni doğulmuş körpüyə Xəlil adı verilib. Öz körpəsini evə aparmaq üçün klinikaya gələn qazini həkim və işçi heyəti alqışlarla yola salıblar. Qeyd edək ki, 44 günlük Zəfər Savaşında tank mərmisinə tuş gələn 1999-cu il təvəllüdlü leytinant Mobil Əhmədzadə hər iki ayağından yaralanmışdı. 5 gün meşədə düşmən mühasirəsində qaldıqdan sonra isə əsir düşmüşdü. Əsirlikdə sağ ayağı amputasiya olunan hərbiçimiz 35 gün əsirlikdə qaldıqdan sonra Azərbaycana qaytarılmışdı.